2015-ci il gecə saatlarında Azərbaycan ordusunun Şuşa şəhəri ətrafındakı mövqeləri atıcı silahlardan atəşə tutulub. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib, atəş Rusiya sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələri tərəfindən açılıb. Qarşı tərəfin susdurulması məqsədi ilə cavab atəşi açılıb. Azərbaycan ordusunun şəxsiyyəti arasında həlak olan və ya yaralanan yoxdur. Xatırladaq ki, iyulun 13-də saat 21:34-də və saat 21:45-də Şuşa şəhəri ətrafındakı Azərbaycan ordusunun mövqeləri plümyot və avtomatlardan atəşə tutulmuşdu. Atəş yenə də Rusiya sülh məramlarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisində qanunsuz erməni silahlı dəstələri tərəfindən açılmışdı. Erməni mətbuatı isə revanşist mövqədən çıxış edərək müharibə çağırışları edir. Mövzunu Telegraf Media Qrupunun rəhbəri Aynur Camal qızı ilə davam etdirir. Xoş gəlmişsiniz Aynur xanım. Xoş gördük. Ümumiyyətlə, Aynur xanım, Şuşa ətrafında nə baş verir və sülh məramların nəzarəti altında olan ərazidən Azərbaycan istiqamətinə niyə atəş açılmalıdır? Bilirsiniz, bu tamamilə absurd bir hərəkətdir və əgər Qarabağ ərazisində sülh məramlı varsa və sülh məramlılığın da missiyasının təbii ki, izah eləməyə ehtiyac yoxdur. Onlar niyə oradadılar? Rus ordusu, Rus qoşunları niyə oradadır? Və eyni zamanda niyə Azərbaycanlı əsgərlərə atəş açılır? Bu atəş kimlər tərəfindən açılır? Yəni 10 noyabr bəyannaməsinin əsasən artıq Azərbaycan torpaqlarında bir nəfər də erməni hərbiçisi, erməni terrorçusu qalmamalı idi və Rus sülh məramlılarının missiyasından biri də o idi ki, həmin o hərbi birləşmələr Azərbaycan torpaqlarından çıxarılsın. Amma reallıq ondan ibarətdir ki, belə görünən də budur ki, indiyə qədər baş verənləri biz analiz edəndə biz belə görürük ki, 10 noyabr bəyannaməsinin 4-cü müddəası ki var, həmin o müddəaya hələ də əməl edilməyib və görünən odur ki, hələ də Azərbaycan ərazisində terrorçu hərbi qruplaşmalar var, birləşmələr var və həmin o birləşmələr bax bu cür başpozuq, təxribatçı addımlara əl atırlar. Və təbii ki, bu Rusiyanın sülh məramlılıq prinsipini də təbii ki, gözdən salır, hörmətdən salır. Biz Rusiya dövlətinin Azərbaycanla bağlı, Qarabağla bağlı mövqeyini dəfələrlə ən yüksək səviyyələrdə eşitmişik. Məsələn, Rusiya prezidenti cənab Putinin elə jurnalistlərlə son mən mətbuat konferanslarını xüsusi qeyd eləmək istəyirəm. Hansı ki, o mətbuat konferanslarında dünyanın ən tanınmış media quruluşlarının nümayəndələri, yəni yüzlərlə jurnalistlər iştirak edirdi və orada dəfələrlə Vladimir Putin söyləyib ki, Qarabağ Azərbaycan ərazisidir, bu beynəlxalq hüquqda da qəbul olunur, bütün beynəlxalq təşkilatlar, dövlətlər tərəfindən qəbul olunur və Qarabağ heç vaxt nə müstəqil olmayıb, nə də Ermənistanın ərazisi olmayıb. Yəni, belə olan halda bu baş verənlər təbii ki, Azərbaycan tərəfində bir qıcıq yaratmaq və Ermənistanı, erməni hərbi birləşmələrini bu məsələdə bir tərəf kimi qəbul etdirmək istəyidi və təbii ki, mən düşünürəm ki, bu çox yanlış addımdır. Bilirsiniz, çox təəssüflər olsun ki, bir çox hallarda Rusiyada bəzi siyasi qruplaşmalar, bəzi siyasi o idarə etmədə təmsil olunan qruplar ki var, onların belə deyək, mövqeyləri ilə Kremlin mövqeyi üst-üstə düşmür. Azərbaycan dövləti Kremlin mövqeyini qəbul edir və o mövqey də ondan ibarətdir ki, artıq müharibə bitib və Azərbaycan artıq post-münaqişə dövrünə qədəm qoyub və siz bilirsiniz ki, bu qoşulmama hərəkatının Nazirlər Konferansında da bu xüsusi olaraq vurgulandı və son olaraq qəbul olunan bəyannamədə də post-münaqişə ifadəsi xüsusi yer tutub və şübhəsiz ki, bu ifadə məhz Azərbaycanla bağlı olan bir ifadədir. Çünki qoşulmama hərəkatının üzvü olan 120-dən artıq ölkənin heç birində axı post-münaqişə belə deyək, problemi yaşanmır, orada mina təmizlənmə prosesi getmir. Yəni, bu konkret olaraq Azərbaycanın Qarabağda başlatdığı yenidən qurma və rekonstruksiya işlərinin özündə belə deyək, əks etdirən bir ifadədir və mövqeydir və mən düşünürəm ki, bu çox önəmli bir mövqeydir.
mövqeydir və bu həm də dünyaya belə deyək ünvanlanmış Azərbaycanın mövqeyinin təsdiqi deməkdir ki, artıq müharibə bitib, artıq Azərbaycan öz ərazi bütövlüyünü təmin edib və Qarabağda artıq heç bir belə deyək tərəflərdən, təmas xəttindən, nə bilim qarşı tərəf, status, bax bu söhbətlərdən heç bir halda söhbət gedə bilməz. Və elə bu günlərdə bilirsiniz ki, diplomatik Azərbaycanda fəaliyyət göstərən diplomatik korpusların nümayəndələri Şuşa şəhərində oldular. Prezidentin köməkçisi Hikmət Hacıyevin də iştirak elədiyi çox önəmli bir tədbir oldu və mən düşünürəm ki, bax o tədbirin də çox böyük siyasi mesajları var ki, artıq dünya Qarabağda münaqişənin belə deyək həll olunduğunu belə deyək siyasi baxımdan təsdiqini görmüş oldu. Yəni artıq səfirlər səviyyəsində, diplomatik nümayəndələr səviyyəsində Azərbaycanın işğal altında olan ərazilərə səfərlər təşkil edilir və orada görülən işlərlə xarici diplomatlar tanış olurlar. Bu artıq Azərbaycanın dünyaya mesajıdır. Eyni zamanda da dünyanın Azərbaycana bir münasibəti kimi qəbul olunmalıdır. Aynur xanım, elə yeri gəlmişkən işğaldan azad olunmuş ərazilərə ən böyük missiya idi bu missiya. Və miqyasına görə daha doğrusu və ATƏT-in Minsk qrupunun həmsədrlərini təmsil edən 3 dövlətin səfiri bu missiyada iştirak eləmədi, yəni imtina elədi çağırışdan. Bunu nə ilə əlaqələndirirsiniz? Bilirsiniz, Xatirə xanım, əslində bu məsələyə əhəmiyyət verməmək olardı o halda ki, bu iştirak eləməyən ölkələrin hər üçü ATƏT-in Minsk qrupunda təmsil olunmasaydı. Yəni, onların konkret olaraq bu ərazi ilə bağlı uzun illərdir ki, daşıdıqları mandatları var, missiyaları var və artıq onların reallaşdıra bilmədikləri, həll edə bilmədikləri problem Azərbaycan dövləti və ordusu tərəfindən həll olunub. Yəni, 30 il onlar turist kimi bu ölkəyə gəlib getdilər, görüşlər keçirdilər Ermənistan rəhbərliyi ilə, Azərbaycan rəhbərliyi ilə, amma ortada heç bir nəticə olmadı. Hansı ki, çox böyük vədlər də verirdilər ki, onlar münaqişəni dinç yolla həll eləyəcəklər. Amma siz fikir verin, münaqişəni hərbi yolla, BMT qətnamələrini, hərbi yolla məhz Azərbaycan ordusu və Azərbaycan dövləti həyata keçirdi. Yəni, artıq problem həll olunub. İndi həmin o dövlətlərin yeganə missiyası bu yenidən qurma rekonstruksiya işlərində Azərbaycana dəstək verməkdir. Yəni, bu da onu göstərir ki, bax elə bu günlərdə davam edən bu Şuşaya açılan belə deyək güllələr və yaxud da iyulun 6-sında bilirsiniz ki, Ağdam ərazisində buna bənzər insident baş vermişdi. Yəni bu həm onun göstəricisidir ki, bu qüvvələr Azərbaycanda belə deyək sabitliyin, sülhün tərəfdarı deyillər, təhlükəsizliyin tərəfdarı deyillər. Onlar münaqişə ocağının Azərbaycanda qalmağında maraqlıdırlar. Çox təəssüflər olsun ki, reallıq bundan ibarətdir. Məsələn, Rusiya bilirsiniz Müdafiə Nazirliyinin istər iyulun 6-sında istərsə də dünən Şuşaya o açılan atəşlə bağlı reaksiyaları ortadadır. O reaksiyalarda biz hansı ifadələri görürük? Əvvəla Martoni rayonunun adı çəkilir. Hansı ki, belə bir rayon yoxdur. Ümumiyyətlə, Deqeyr anlayışı yoxdur. Dağlıq Qarabağ anlayışı yoxdur. Azərbaycan prezidenti öz çıxışlarında dəfələrlə bunu deyib, qeyd eləyib. Elə o dünənki çıxışında da onu bir daha dilə gətirdi ki, artıq bu ifadələr yoxdur. Bu terminlər bizim belə ümumiyyətlə leksikonumuzdan çıxarılmalıdır. Dağlıq Qarabağ adlı inzibati ərazi vahidi bölgüsü artıq yoxdur. Çünki prezident fərmanı ilə Azərbaycanda iqtisadi rayonlarla bağlı belə bilirsiniz sənəd imzalandı və orada Qarabağ iqtisadi rayonundan söhbət gedə bilər və yaxud da Şərqi Zəngəzur iqtisadi rayonlarından söhbət gedə bilər. Yəni artıq bu ifadələr gündəmdən çıxıbsa, mən düşünürəm ki, o adını çəkdiyiniz ölkələrin səfirlərinin Şuşaya səfərdən imtina elə etməsi, yəni mən bilmirəm hansı səbəblər göstərilibdir, amma bütün hallarda bəli, imtina çox absurddur və siyasi etikaya, diplomatik etikaya qətiyyən uyğun gəlmir. Yəni bu sırf erməni revanşizminin daha da alovlanmasına xidmət edən bir addımdır və bunun ardınca siz fikir verdinizsə,
Ermənistan Xarici İşlər Nazirliyi Şuşaya səfər edən ölkələrin, bilirsiniz ki, ölkələrə nota ünvanlandı. Bunun özü çox yanlış bir addım idi, bilirsiniz. Azərbaycan ərazisində fəaliyyət göstərən diplomatik korpusların nümayəndələri Azərbaycan ərazisində hansısa bir bölgəyə səfər edirlərsə, bunun Ermənistana və yaxud da başqa bir ölkəyə axı heç bir formada dəxli yoxdur, o bu məsələlərə qarışa bilməz, Azərbaycanın daxili işlərinə qarışa bilməz. Yəni o baxımdan da mən düşünürəm ki, artıq ATƏT-in Minsk qrupu ilə bağlı Azərbaycan dövlətinin ortaya konkret mövqe qoymağının vaxtı çatıb. Bu Şuşa səfərindən imtina etməyən ölkələrlə bağlı Azərbaycan tərəfinin nota verilməsini mən məqsədə uyğun hesab eləyərdim. Yəni konkret olaraq bu məsələdə bizim çox ciddi və sərt mövqeyimiz ortada olmalıdır, masada olmalıdır. Təbii ki, cəmiyyət buna öz etirazını bildirdi. Media səviyyəsində, qeyri-hökumət təşkilatları səviyyəsində biz öz etirazımızı ortaya qoyduq. Amma düşünürəm ki, bu da yetərli deyil və biz aidiyyatı ünvanlara öz etirazımızı daha kəskin şəkildə mütləq çatdırmalıyıq. Aynur xanım, həm də revanşist mövqedən erməni mətbuatı da çıxış eləyir və bu son hadisələrlə bağlı müharibə çağırışları edir. Ümumiyyətlə, erməni mediasının bu mövqeyini necə qiymətləndirirsiniz və Azərbaycan mediası hansı cavab tədbirləri görə bilər? Mən sizin sualınıza birinci növbədə Azərbaycan Prezidenti Cənab İlham Əliyevin dünənki çıxışından misallar gətirməklə cavab vermək istəyərdim. Ümumiyyətlə, Prezident İlham Əliyevin bütün çıxışları proqram xarakterli olur və gələcəklə bağlı, perspektivlə bağlı orada konkret vəzifələr belə deyək, nəzərdə tutulur, diqqətə çatdırılır. Biz dünənki Cənab Prezidentin dünənki çıxışında yaxın perspektiv üçün öz belə deyək də o milli strategiyamızın demək olar ki bütün müddəalarını gördük. Fikir verin. Cənab Prezident nə dedi? Bayaq da qeyd elədiyim kimi Dağlıq Qarabağ ifadəsi ümumiyyətlə gündəmdə yoxdur. Dağlıq Qarabağ Respublikasından söhbət gedə bilməz. Tərəflərdən söhbət gedə bilməz, statusdan söhbət gedə bilməz. Çünki artıq bunlar həll olunub. 44 günlük müharibə ilə Azərbaycan bu problemlərin hamısını həll edib və tarixin arxivinə göndərib. Yəni, kimsə bunu süni şəkildə gündəmə gətirirsə, bunun heç bir nəticəsi olmayacaq. Azərbaycan müharibəyə həmişə hazırdır. Azərbaycanın gücü, hərbi gücü, iqtisadi, siyasi gücü 44 günlük müharibədə bariz şəkildə ortaya qoyuldu, göstərildi və mən düşünürəm ki, erməni mediasında hansısa formada revanşist çıxışlar, müharibə çağırışları, militarist çıxışlar ola bilər, hansısa siyasi qüvvələr tərəfindən daim səsləndirilə bilər. Amma inanın ki, bu erməni cəmiyyətini aldatmaqdan başqa bir şey deyil. Çünki nə erməni dövləti, nə erməni ordusu, Azərbaycan ordusuna, Azərbaycan dövlətinə adekvat olacaq gücdə, heç nə bugün o gücdə deyil, nə də heç 20 il sonra belə o gücdə ola bilməyəcək. Ona görə də bunlar hamısı yanlışdır və mən düşünürəm ki, Azərbaycan mediası da, bax, Azərbaycan prezidentinin çıxışlarına diqqətlə dinləməlidir. Çünki orada çox önəmli mesajlar, ismarıçlar var və biz o mesajları düzgün almağı bacarmalıyıq. Yəni, bizim fəaliyyətimiz media olaraq Cənab Prezidentin o çağırışlarına adekvat olmalıdır. Yəni, hər bir formada adekvat olmalıdır. Çünki, bilirsiniz, artıq post-münaqişə dönəmindən söhbət gedir, post-konflikt dönəmindən söhbət gedirsə, burada ancaq təbliğatı, belə informasiya savaşından biz danışa bilərik. İnformasiya savaşının da əsas silahları nədir? Əsas silahlar burada sözdür və sözdən düzgün ifadə eləmək lazımdır, istifadə eləmək lazımdır. Yəni, biz Cənab Prezidentin dünənki çıxışında siz fikir verdinizsə, bax, bu məsələlərə çox ciddi şəkildə aydınlıq gətirildi və demək olar ki, istiqamətlər aydın şəkildə göstərildi bu informasiya savaşında iştirak edən tərəflərə. Yəni, tərəflər olan dedikdə mən təbii ki, mediamızı nəzərdə tuturam, qeyri-hökumət təşkilatlarını nəzərdə tuturam,
ki, hansı ki bizim üzərimizə çox böyük vəzifələr düşür. Bunu düzgün qəbul etməli və öz fəaliyyətimizdə bundan düzgün istifadə etməliyik. Yəni, revanşist çağırışlar eləyən düşmən mediasına Azərbaycanın cavabı hansı formada olmalıdır, necə olmalıdır? Yəni, bəzi hallarda biz bilməyərəkdən, Xatirə xanım, çox təəssüflər olsun ki, müəyyən yanlışlara da yol veririk. Məsələn, o yanlışlar nədən ibarətdir? Baxın, yəni Şuşaya və Ağdama erməni hərbi birləşmələri tərəfindən atəş açıldı və buna təbii ki, bizim aidiyyatı dövlət qurumları tərəfindən cavablar verildi və biz o cavabları istər dünyaya, istərsə də elə öz auditoriyamız, yerli auditoriyaya çatdıranda bəzən çox yanlış ifadələrdən istifadə eləyirik. Məsələn, biz mövqelərimiz qarşı tərəfdən atəşə tutulub. Axı, qarşı tərəf yoxdur. Yəni, burada erməni silahlı birləşmələri ifadəsi və yaxud da erməni hərbi birləşmələri ifadəsindən media qəti şəkildə qaçmalıdır. Yəni, buna qəti şəkildə yol verə bilməz. Yəni, biz burada sadəcə erməni terrorçu, Azərbaycan ərazilərində qalmış erməni terrorçulardan danışa bilərik, təxribatçı qüvvələrdən danışa bilərik, nə bilim, Rus sülh məramlılarının belə deyək də himayə etdiyi hansısa silahlı birləşmələrdən danışa bilərik. Amma heç bir halda qarşı tərəf və yaxud da belə deyək, təmas xətti ifadələrini işlədə bilmərik. Yəni, bilirsiniz, Azərbaycan dilində bəlkə də mövqə sözü deyəndə bu yanlış anlaşılmır. Amma bu, xaricidə də tərcümə olunanda, məsələn, pozisiya olaraq tərcümə olunanda təbii ki, orada təmas xətti kimi yanlış anlaşılmalara da yol verə bilərik. Yəni, bu baxımdan da mən düşünürəm ki, son dərəcə diqqətli olmaq lazımdır. Çünki müharibə hərbi müstəvidə bitə bilər, amma informasiya müstəvisində çox təəssüflər olsun ki, hələ də davam eləyir, hələ bəlkə uzun müddət davam eləyəcək. Çünki regionda buna çox maraqlı olan qüvvələr var. Bəlkə də imkan versələr erməni xalqı ilə Azərbaycan xalqı bir yerdə yaşamağa hazırdır. Yəni, belə bir olan halda sadəcə hansısa qüvvələr tərəfindən burada Avropa ölkələrinin də hansısa maraqlarından danışmaq olar, Rusiyanın da marağından danışmaq olar ki, Türkiyənin bölgədə artan nüfuzunun qarşısını almaq məqsədi ilə, Azərbaycanın belə deyək də o inkişafının qarşısını almaq məqsədi ilə, bax, bu cür təxribatçı addımlara yol veriləcək. Yəni, bu davamlı olacaq. Amma Azərbaycan mediası, Azərbaycan ordusu kim qədər hazırlıqlı şəkildə bax, bu qüvvələrin qarşısında durmağı bacarmalıdır. Aynur xanım, prezident çıxışında onu da qeyd elədi ki, artıq biz müharibəni, müharibə tarixə qovuşub və biz post-müharibə dövrü yaşayırıq və biz bərpa quruculuq işlərinə başlamışıq. Biz qaydacıyıq və bizim vətəndaşlar öz doğma dədə-baba torpaqlarına qaydacaqlar. O cümlədən qeyd elədi ki, biz Zəngəzura qaydacıyıq, Şərqi, Qərbi Zəngəzura qaydacıyıq, İrəvana qaydacıyıq. Buna münasibətinizi bildirmək istəyirəm. Bilirsiniz, bunlar kifayət qədər pozitiv mesajlar idi və Azərbaycan xalqının belə deyək də çox böyük həvəslə, maraqla gözlədiyi bir çağırış idi, çıxış idi, hansı ki biz bunu uzun illərdir gözləyirik, arzulayırıq. Prezidentin dilindən bunu eşitmək təbii ki, kifayət qədər xoş oldu Azərbaycan xalqı üçün, Azərbaycan cəmiyyəti üçün. Çünki o torpaqlardan belə deyək də, qaçqın düşmüş bizim insanlarımız var və o insanlar təbii ki, öz dədə-baba torpaqlarına qayıtmaq istəyirlər və o insanlara böyük bir ümid, böyük bir sevinç oldu bunu eşitmək ki, biz öz dədə-baba torpaqlarımıza qayıdacaq və Prezident İlham Əliyev bax bu mesajı verməklə həm də Azərbaycanda Azərbaycanın qarşısında duran vəzifələri bizə göstərmiş oldu və çıxışımın əvvəlində də dediyim kimi, bu bir milli hədəfləri göstərmək idi Azərbaycan xalqına, milli strategiyamızı bəyan eləmək idi və mən düşünürəm ki, bax, bu hədəflərə çatmaq üçün Azərbaycanın qarşısında duracaq heç bir güc yoxdur. Yəni, biz artıq dünyaya, belə deyək, qəbul etdiririk ki, Zəngəzurdan biz danışa bilərik. Artıq Şuşadan yox, Xankəndindən yox. Çünki bu problem artıq həll olunub və biz post-münaqişə dövründə biz quruculuq işləri ilə məşğuluq. Və bizim hədəfimizdə duran İrəvandır, Göyçədir, Zəngəzurdur və biz o torpaqlara mütləq gedirik.
gedəcəyik, bizim insanlarımız tekrar o torpaqlara, dede baba yurtlarına qayıdacaqlar ve orada məskunlaşacaqlar ve 10 noyabr bəyannaməsində nəzərdə tutulan müddialar ki var, məhz o Azərbaycan dövləti tərəfindən və Azərbaycan prezidenti tərəfindən reallaşdırılacaq. Təşəkkür edirəm Aynur xanım, çox sağ olun. Sağ olun. Qonağımız Teleqraf Media Qrupunun rəhbəri Aynur Camalqızı idi. Biz Şuşa ətrafında vəziyyəti müzakirə edirdik. Görüşənədək.